Değerli şehit evlatları, değerli qonaqlarımız, her birinizi vaxt ayırıb bura geldiğiniz için sonsuz minnettarlığımı bildirirəm. Mən Ayla Nuriyeva, 1-ci Qarağan müharibəsinin şəhidi, Qarabağda sizi riskli gizli hərb əməliyyatları üzrə baş leytanat, Qrup komandiri Nuriyev Eldən İs Məmmədoğlunun övladıyam. Atam 1960-cı ilinin mayın 10-unda Füzuli şəhərində ziyalı ailədə anadan olub, əməkdar müəllim ailəsində ana olub və ilk təhsilini, daha doğrusu orta təhsilini Füzuli şəhərində aldıqdan sonra Bakı Dövlət Universitetinin tarix fakültəsinə daxil olur və tarix müəllimi kimi oranı bitirir. Daha sonra o vaxtın qaydalarına əsasən ali təhsil almış belə deyim, gənclərimiz hərbi xidmətə azad idi. Ancaq o könüllü olaraq hərbi xidmətə qoşulmaq qərarına gəlir və Belarusiyada hərbi xidmət keçir. Müddətdən artıq hərbi xidmət keçərək, daha doğrusu belə yüksək səviyyəli o xidməti bitirdiyinə görə Belarusiya Silahlı Qüvvələri tərəfindən leytenant statusu alır. Və bundan sonra artıq öz həyatını müxtəlif formalarda, müxtəlif işlərdə davam etdirir. Və belə deyim, Belarusiyanın qəzetlərinin birində atamın bu fəaliyyəti nəşr olunur. Daha sonra müxtəlif işlərdə çalışır. Gəmi qayırmada belə deyim, kadr məsələləri üzrə mütəxəssis. 6 nömrəli cəza çəkmə müəssisəsinin xüsusi təyinatı inspektora. Eyni zamanda müəllim və Sağlam Azərbaycan qəzetində Alman və Rus dilləri üzrə tərcüməçi vəzifəsində çalışır. Və 1992-ci ilin 29-cu iyunada o hadisə baş verir. Daha doğrusu Qarabağ müharibəsi başlayan zaman atam bildirir ki, mən övladlarımın gələcəyi üçün və Sağlam Azərbaycan naminə müharibəyə getməliyəm və Azərbaycan Silahlı Qüvvələrinə müraciət edir. Baş leytenant kimi, eyni zamanda qrup komandiri kimi müharibəyə qoşulur və müharibənin 29 iyun 1992-ci ildə Füzulinin Qovşadlı istiqamətində gedən hərbi əməliyyatlar zamanı itkin düşür. Məhkəmənin qərarı ilə şəhid elan olur. Bundan sonra artıq ailənin bütün yükünü, bütün belə deyim, ağırlığını 29 yaşında və bu hadisədən sonra bir gün ərzində saçağının anam üzərində götürür. Ben bu kardeşim, belə deyim, bu hadisə baş verən zaman 6 ay, mən isə 1 yaş 10 aylıq olmuşam və kardeşimin demək olar ki, atam üzünü görməyib. Səbəb isə müharibələrdə iştirakı ilə bağlı idi. Və bundan sonra artıq bizim həyatda olan bərzəmiz başladı. Və böyüklərimizin, bilmirəm artıq o nə dərəcədə düzgün bir qərarı idi, böyüklərimizin qərarı belə idi ki, atamın şəhid olduğunu bizə 18 yaşından sonra deyir. Amma 15 yaşında mən onu, belə deyim, öyrəndim təsadüf nəticəsində. Amma 16 yaşımda isə ali təhsilimə artıq hazırlaşmağa başladım. Amma çox təəssüflər olsun ki, həyəcan nəticəsində 387 balla ilkin mərhələdə belə deyim, qəbul imtahanları istədiyim yerə daxil ola bilmədim və bildiyiniz kimi artıq belə sözlər başladı ki, nəyə görə belə oldu və s. Ancaq buna baxmayaraq, ikinci il yenidən hazırlaşdım qəbul imtahanlarına və imtahanlara hardasın bir 3 həftə qalmış qəza keçirdim. Amma buna baxmayaraq, artıq həm sağlamlığım idi bir tərəfdə təhlükədə, digər tərəfdən isə artıq imtahanlara girməli idim. Amma birinci mərhələdə, ikinci ildə uğursuzluq qazandığıma görə artıq bütün həvəsdən düşmüşdüm. Amma anam bildirdi ki, sənin atan səni ali təhsilli biri görmək istəyirdi və sırf o sözə görə ikinci il yenidə qəbul imtihanlarına girdim və 535 balla Azərbaycan Dillər Universitetinin Amerikan Şünaslıq Region Şünaslıq Fakültəsinə daxil oldum. Daha sonra 97 balla Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq Münasibətlər və Diplomatiya Fakültəsinin magistratura pilləsi üzrə təhsil aldım və qırmızı diplomla oranı bitirdim. Müxtəlif təlimlərdə iştirak elədim, müxtəlif dövlət orqanlarında oldum.
müxtəlif səfirliklərin proqramlarında oldum. Amma və 2019-cu ildə yanvar ayında yolum dostdan keçdi və yanvar ayında olan müsahibələrdə iştirak elədim. 2019-cu ilin iyununda isə dostdan gətirilən vətəndaş müraciətləri və sənədlərlə iş departamentinin mütəxəssisi vəzifəsində əmrim imzalandı. 2021-ci ilin 7 mayından isə 4 saylı Bakı Dostluq Mərkəzinin sosial xidmət nəsələri üzrə sosial agentiyim. Hörmətli gənclər, hörmətli şəhid yoldaşları, şəhid övladları, hər bir valideyni öz övladının qəhrəmanıdır, hər bir anası öz övladının qəhrəmanıdır. Amma bir də var da, Azərbaycan qəhrəmanının övladı olasan, nə qədər yarım olsa da, nə qədər illər ötsə də o yara insana ağrısa da, amma bir o qədər də şərəfli və qürurludur. Çünki biz atalarımızın bizi böyütmək istədiyi formada analarımız böyüdür və onların istədiyi şəkildə ayaqda durmalıyıq, mübarizə aparmalıyıq. Biz demək olar ki, burada spiker kimi danışanlar 70-80-90-cı illərdə doğulanlardır. Və o vaxtdan Azərbaycanı ilə indiki Azərbaycan bir deyil. O vaxt ki, bizə verilən şərtlərlə, bizə irəli sürülən şərtlərlə indiki vəziyyət bir deyil. Sizin qabağınızda böyük bir kariyerə və təhsil inkişafı var. Siz bu yolda tək deyilsiniz. Yəni, Cənab Prezidentin, dövlət, xalqı, millət olaraq biz sizin yanınızdayıq. Bugün biz vəzifəmizdən asılı olmayaraq, işlədiyimiz yerdən asılı olmayaraq, dost bayrağı altında sizi əl uzadırıq, sizin yanınızdayıq. Yəni, siz tək deyilsiniz. Sadəcə pesimistliyə qapılmayın ki, mənim həyatımda belə oldu. Mən, yəni, bu hadisə başı verəndə mən 1 yaş 10 aylıq idim və mənim atamın qəbri yoxdur, itkin şəhid olduğuna görə. Bu, mən nə qədər yandırsa da, ancaq mən bilirdim ki, onun istədiyi üçün mən ayaq üstə durmalıydım, durmalıyam da. Eynə siz də elə düşünün və bunun üçün sizin 3 əsas şərtiniz var. İstəmək, hərəkət eləmək və arzu etmək. Bunları üçünü birləşdirin və siz çox böyük uğura nail olacaqsınız. Və mən inanıram ki, hal-hazırda sizə irəli sürülən şərtlərlə siz artıq müəyyən bir zaman keçəndən sonra, bizim yaşımıza çatandan sonra artıq siz də deyəcəksiniz ki, mən də həyatımın bir qəhrəmanı oldum. Və sonda bu ideyamı dəstəklədiyinə görə Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiə Naziri Cənab Sahil Babayevə, eyni zamanda Dost Agentliyin İdarə Heyətinin sədri Cənab Fərid Məmmədova və təbii ki, bu layihəni ilk irəli sürdüyüm andan mənə dəstək verən 4 saylı Bakı Dostu Mərkəzinin rəhbəri Cənab Çingiz Əliyevə sonsuz minnətdarlığımı bildirəm. Bu bir iş deyil, bu bütün kollektivin işidir və bütün dost kollektivinə, dəstək olan bütün hər kəsə və vaxt ayıran hər bir şəhid övladına, hər bir qonağımızdan da sonsuz minnətdarlığımı bildirəm. Dinlədiyiniz üçün təşəkkür edirəm. Bu qədər.